Müsbət düşüncə tərzi olan müəllim, yaxşı sağlamlığı olan müəllim, motivasiyası yüksək olan müəllim, yəni iş məmnuniyyəti yüksək olan müəllim daha effektiv öyrədir. Əgər biz istəyiriksə ki, məktəb uşaqlar üçün inkişaf etməyə, öyrənməyə ən yaxşı yer olsun, onda o müəllim üçün ilk növbədə işləməyə və inkişaf etməyə ən yaxşı yer olmalıdır. Müəllim rifahı nədir ümumiyyətlə? Bu söz birləşməsinin mənası bir ölkədən digər ölkəyə fərqlənirmi? Və niyə bu bir təhsil sistemində önəmlidir, digərində əhəmiyyətsizdir? Ümumiyyətlə rifah nədir? Rifah insanların sosial, emosional, psixoloji, fiziki, mənəvi olaraq rahat hiss eləməsidir, sağlam olmasıdır. Və insanlar müəyyən çətinliklərlə üzləşəndə onların bir növ müəyyən resurslara malik olmalıdırlar. Psixoloji, fiziki, sosial ki, bu çətinliyi rahatlıqla qarşılaya bilsinlər. Və əgər adekvat resursları yoxdursa, o zaman onların mənəvi rifahı zərər görür. Və təhsil belə bir sahədir ki, iş prosesində ən yüksək stres hiss olunur. Yəni bu 3 peşədən biri hesab olunur, deyək ki, müəllimlik. Və həmin stresslər daxili və xarici səbəblərdən yaranırlar. Müxtəlif səbəblərdən yarandığı üçün bizim onlarla mübarizə şəklimiz də müxtəlifdir. Xarici stresslər daha çoxdur. Məsələn, əlverişsiz iş mühiti, məktəb rəhbərliyi, dəstəkləyici olmayan belə deyək, kontingent. Buna bütün iş mühiti, məktəb rəhbərliyi hər biri daxildir. Və daha çox valideynlərlə və təhsil alanlarla yaxşı olmayan, xoş olmayan münasibətlər. Bunlar da xarici stresslər hesab olunur. Tədqiqatlar deyir ki, son dövrlərdə müəllimlərdə stress həyəcan verici səviyyəyə çatmışdır. Məktəbin tipi önəmlidir. Məsəl üçün, dövlət məktəbində və xüsusi məktəblərdə, hardakı sağlamlıq imkanları məhdud uşaqlar oxuyurlar, orada işləyən müəllimlər özəl məktəblərdə çalışan müəllimlərə nəzərən daha çox stresslə rastlaşırlar. Və müəllimin motivasiyası nə qədər yüksək olarsa, onun iş məmnuniyyəti və sinifdə belə deyək də özünü reallaşdırması daha yüksək olacaq. Sual yarana bilər ki, müəllimin motivasiyası niyə bu qədər önəmlidir? Ona görə ki, nə qədər müəllimin motivasiyası yüksək olarsa, onun tədqiqatlar da deyir ki, şagird nailiyyətinə nəticəsi pozitivdir. Yəni ki, daha yüksəkdir. Şagirdin daha yüksək nailiyyət əldə etməsində maraqlı olur. Əfsuslar olsun ki, Azərbaycanda bununla bağlı hər hansı əsaslı, köklü bir tədqiqat yoxdur. Biz bilmirik müəllimlərin emosional, mənəvi, psixoloji vəziyyəti necədir. Ancaq buna bağlı bir tədqiqat oxumuşdum ki, orada müəllimlərdən rifah sözünü necə başa düşdüklərini deyək ki, müəyyən etməsini istəyəndə onlar bunu sağlamlıq, rahatlıq və xoşbəxtlik kimi göstəriblər. Ancaq bunu iş prosesinə uyğun onlardan müəyyən etməsi deyək ki, istəniləndə onlar bunu daha yüksək gəlir, dəstəkləyici iş mühiti və psixoloji sağlamlıq olaraq görürlər. Təhdid olaraq onlar nə görürlər? Bəs onlar əsas stress mənbəyi olaraq nəyi görürlər? Burada artıq məsələ biraz dəyişir. Dəstəkləyici olmayan iş mühitini. Bura rəhbərlik, müəllimlər daxildir. Çünki əməkdaşlıq və digər məsələlər. Sinifdə uşaq sayının çox olması, aşağı maaş və iş saatları, belə deyək də, iş saatlarından əlavə işlərin görünməsi, məsələn, hesabatların yazılması və digər məsələlər. Azərbaycanda məsələn 2500 şagirdə məktəblərdə, bir də psixoloji dəstəyin az olması məktəblərdə. Çünki məsələn mən özüm 2500 nəfərli məktəbdə işləmişdim və orada 2 psixoloq fəaliyyət göstərirdi 2500 şagirdə. Və bu zaman müəllimin üzərinə daha çox yük düşür. Müəllim həm də öz dərs yükündən əlavə həm də sinif rəhbəri olur. Düşünün, baxın mən 18 saat dərs yüküm varsa bir həftəlik, mən 18 saat dərs yükünün məvacibini alıram. Amma mən ayda 72 saat dərs keçirəm 4 həftə ərzində. Bundan əlavə mənim əgər sinif rəhbərliyim varsa və digər məktəbin daxili və xarici işlərində işləməliyəm, fəaliyyət göstərməliyəm, tədbirlər hazırlamalıyam, uşaqları arası aparmalıyam və də dərsdən sonra uşaqları nəyisə hazırlamalıyam və digər məsələlər var. Məsələn, müəllimin dərsə hazırlama prosesi, tapşırıqların yoxlanması və ilaxır bunlar ödənilmir. Və bu da əlavə iş yükü yaratdığı kimi xarici stressor olaraq doğrudan da müəllimlərə pis təsir göstərir. Yəni onların mənəvi, emosional sağlamlığına pis təsir göstərir.
2020-ci ildə Azərbaycanda Nazirlər Kabineti təhsil müəssisələrində psixoloji xidmət adlı qaydalara dəyişikliklər eləmişdi və çox şad oldum ki, müasir təhsildə belə trend olan mövzuları ora daxil ediblər. Tutaq ki, özdəyər, şagirdlərin mənəvi psixoloji sağlamlığının qorunması və ilaxır. Ancaq burada belə deyək də, müəllimlə təhsil verəndən, yəni müəllimdən ancaq şagirdlərə dəstək olmaq üçün, yəni ki, onun orada adı keçir, müəllimin psixoloji sağlamlığı haqqında heç bir kəlmə yoxdur. Yəni ona heç bir dəstək yoxdur orada. Və məsələ bundadır ki, baxın, mən özüm müəllim olan müddətdə biz hər il fiziki olaraq yoxlamadan keçirdik. Mən başa düşürəm ki, yoluxucu məsələlərə görə biz şagirdlərlə təmasda oluruq və digər məsələləri yoxlamalıyıq. Amma heç kəs məndən tələb eləməmişdi ki, mən 14 ildə bir dəfə psixoloq görünüm. Yəni ki, bir psixoloji bir rəy gətirim. Çünki bilmirəm, yəni ki, mən belə fikirləşirəm ki, mənim fiziki sağlamlığımdan ziyadə psixoloji olaraq sağlam olmamağım, adekvat olmamağım uşaqlara uzun müddətdə daha çox ziyan vura bilər. Və düşünürəm ki, bu nazirliyin diqqətində olmalıdır. Və başqa burada bir məsələ orada deyir ki, müəllimlər, yəni həmin o qaydalarda müəllimlər şagirdlərə mənəvi psixoloji dəstək olmalıdır. Burada mənim üçün belə bir sual yaranır. Əgər müəllim özü mənəvi psixoloji adekvat deyilsə, sağlam deyilsə, belə deyək də, onun özdəyər, özünü sevgi hissi aşağıdırsa, o həmin o şagirdi necə yönləndirə bilər, necə istiqamətləndirə bilər, necə dəstək ola bilər? Yəni məncə bu sualı o qaydaları qoyanlar fikirləşməlidirlər. Bu suallara cavab fikirləşməlidirlər. Mən özüm belə deyək də, özümə hörmət eləməliyəm, özümə dəyər verməliyəm, özümü sevməliyəm ki, mənim şagirdimə də bunu göstərim. Çünki müəllim nümunədir, rol modeldir, yəni ki, şagird ondan öyrənir. Bunu bütün tədqiqatlar deyir. Yəni uşaqlar sən nə göstərirsənsə onu öyrənirlər. Müsbət düşüncə tərzi olan müəllim, yaxşı sağlamlığı olan müəllim, motivasiyası yüksək olan müəllim, yəni iş məmnuniyyəti yüksək olan müəllim daha effektiv öyrədir. Əgər biz istəyiriksə ki, məktəb uşaqlar üçün inkişaf etməyə, öyrənməyə ən yaxşı yer olsun, onda o müəllim üçün ilk növbədə işləməyə və inkişaf etməyə ən yaxşı yer olmalıdır. Yəni ona görə düşünürəm ki, məktəblərdə müəllimlərin mənəvi, psixoloji, deyək ki, vəziyyəti, mənəvi rifahı diqqət mərkəzində olmalı olan məsələdir.